Avropa İttifaqı Ukraynaya əlavə 1 milyard avroluq makro maliyyə yardımının verilməsini təsdiqləyib. Bunu Avropa İttifaqı Komissiyasının vitse-prezidenti Valdis Dombrovskis deyib. O, bu yardımın Avropa İttifaqının 9 milyard avroya qədər müstəsna makro maliyyə yardım paketinin birinci hissəsi olduğunu bildirib. Komissiya 9 milyard avrodan çox müstəsna makro maliyyə yardımı proqramını elan etdi və bu proqram həm may, həm də iyun aylarında Avropa Şurası tərəfindən təsdiqləndi. Ona görə də biz hazırda bu işi izləyirik və mümkün qədər tez növbəti təklifi qəbul etmək niyyətindəyik. Həqiqətən də biz Avropa İttifaqına üzv dövlətlərlə lazımi təminatlarla bağlı müzakirələr aparırıq. Bu mövcud çoxillik maliyyə çərçivəsi ilə bağlı edə biləcəyimiz bir şeydir və biz üzv dövlətlərdən əlavə zəmanət tələb etmirik. Avropa İttifaqı Komissiyasının vitse-prezidenti həmçinin bildirib ki, əlavə təminatlarla bağlı müzakirələr davam edir və bu istiqamətdə tezliklə irəliləyiş əldə olunacaq.